İndiyə qədər rəng haqqında işığın dalğa uzunluğu və insanın rəng reseptoru kimi danışmışıq. Bu, rəngin fizika hissəsidir. İndi keçək qavrayış hissəsinə. Biz öyrəndik ki, hər rəngin bir tonu, doyması və açıqlığı var. Ancaq rənglər dünyamızda digər rənglərlə birlikdə görünür və bu, onların necə görünməsinə həqiqətən təsir edə bilər. Həm də həqiqətən qəribələşə bilər. Məsələn, bu şəkilə baxın. Daxildəki iki rəngli halqaya diqqət yetirin. Soldakı yaşıl görünür. Sağdakı mavi görünür. Onlar fərqli rəngdədirlər, elə deyilmi? Xeyr, digər rəngləri götürsəniz, onların əslində eyni rəngdə olduğunu görərsiniz. Bizi aldada bilən təkcə rəng deyil, fərqli parlaqlıq səviyyələri də şəkli qəbul etməyimizə təsir edəcək. Məsələn, aşağıdakı boz rəngli şəkilə baxın. Bu iki kvadrata, A və B-yə daha yaxından baxın. Biri işıqda qara kvadratdır, digəri kölgədə olan işıqlı kvadratdır. Sizcə onlar bozun müxtəlif çalarlarıdır? Xeyr, gəlin göstərim. Onlar əslində bozun eyni çalarlarıdır. Əslində hər şey göründüyü kimi deyil. Kontrastı və ya parlaqlığı necə qəbul etməyimiz ətrafdakı görüntüdən çox asılıdır. Bu, bizim beynin gələn görüntü siqnallarını necə əməl etdiyinə qaytarır. Vizual sistemimizin strukturu həyatda qalmaq kimi vacib işləri görə bilməyimiz üçün optimallaşdırılıb. Ancaq əsas sağ qalma duyğusu təhlükəni çox tez müəyyən etmək bacarığıdır. Bu, ehtiyac duyduqda fokusu sürətlə dəyişmə bacarığını tələb edir. Beynimiz bunu avtomatik olaraq diqqətimizi rəng, parlaqlıq və ya hərəkətdəki dramatik dəyişikliklərə yönəltməklə edir. Biz bu fərqi rəng və ya işıqlandırma kontrastı adlandırırıq. Rənglərin bir-biri ilə ziddiyyət təşkil etdiyi zaman beynimiz bunun fərqinə varmaqda çətinlik çəkir. Rəng mənimsəmə dəstində biz kontrast sliderindən istifadə edərək bütün təsvirin kontrastını tənzimləyə bilərik. O, parlaqlıqdakı fərqləri və ya təsvirin işıqlandırma səviyyələrini artırmaq və ya azaltmaqla işləyir. Məsələn, bu şəklin sol yarısının sağ yarısından daha aşağı kontrast səviyyəsinə malik olduğuna diqqət yetirin. Bu kontrast səviyyəsini düzgün əldə etmək Pixar filmlərində həqiqətən vacibdir. Məsələn, Duyğuların Oyunu filminin sonunda qərargahda qəzəb personajının həqiqətən qəzəbləndiyi və bir növ onun bu hissini yüksəltmək üçün başından alovlar partladığı, təsvirin ətrafının qaraldığı bir səhnə var. Kontrast fərqi o anda olduqca çoxdur. Bu cür qərarlar quruluşçu rejissor tərəfindən verilir. Qısaca biz onları DP-lər adlandırırıq. Rəngləri və ya işıqlandırmanı əhatə edən hər hansı bir qərar DP-ni əhatə edir. Başqa bir gözəl nümunə Toy Story 3 filmindəndir. Lotso ayı bütün bu ardıcıllıqla səhnədəki yeganə çəhrayı cisim olmuşdur. Söhbət Lotso'nun sahibi ilə ayı arasındakı sevgi emosiyasından gedir və sonra ayı itən kimi sonunda Lotso'nun pəncərədən sahibinə və onu əvəz edən ayıya baxdığı bir səhnə var və bizim orada etməyə çalışdığımız şey Lotso'nun orijinalı sevginin diqqət mərkəzinə çevrilən yeni ayıdan fərqli olaraq daha az çəhrayı görünməsidir və onların hər birinin nə qədər çəhrayı olması arasındakı fərqin qavranılması emosiya üçün çox vacibidir. Növbəti məşqdə kontrastla işləmək şansınız olacaq.